Zorakılıq və onun gündən günə artan formaları dünyanın ən qorxulu ictimai problemlərindəndir. Təəssüflər olsun ki, bugün azyaşlı uşaqlara qarşı yönələn zorakılığın daha təhlükəli həddə çatması müşahidə edirik. Uşaqlarla davranış, xüsusilə də məktəbdə, cəmiyyətdə, ailədə incə və məsuliyyətli olmalıdır. Uşaqlar ailənin özəyidir. Onların hüquqlarının təmini valideynlərlə yanaşı dövlətin də qarşısında duran əsas məqsəddir. Yetkinlik yaşına çatmayan uşaqların qorunması və vətəndaş kimi yetişdirilməyə məsuliyyəti əsasən valideynlərin və məktəbin üzərinə düşür. Onların psixologiyasının bu yaşlarına zədələnməsinə imkan etmək olmaz. Uşaqlar az yaşlı ikən aldıqları sevgini, şəfqəti, gözəl tərbiyəni, eləcək də zorakılığı və aqresiyanı böyüyəndə daha kəskin formada cəmiyyətə qaytarırlar. Sonunda qazanan da, itirən də cəmiyyət olur. Uşaqların aldığı hər hansı zorakılıq bütün ömürləri boyu onların psixologiyasına mənfi izlər bıraxır. Ümumdünya Səhiyyə Təşkilatının hesabına görə dünyada hər il 1 milyon 500 min uşaq zorakılığa məruz qalır. Bugün dünyada hər 5 uşaqdan biri cinsi istismarın qurbanı olur. Təəssüflə deyə bilərik ki, bəzi uşaqlar cəmiyyətdən öncə ailədə müxtəlif zorakılıqlara məruz qalır. Hətta öldürülürlər də. Zorakılıq bir kəsin öz gücündən yaxud xidməti vəzifəsindən istifadə edərək başqalarını qəsdən incitməsi, ona əzab verməsi deməkdir. Bu aksiyanı uşaqlar üzərində tətbiq etmək daha asandır. Ev, ailə mühiti balacılar üçün ən doğma, təbii və sevimli yerdir. Valideynlərin öz uşaqlarını tərbiyə etmək, onlara təhsil vermək, qidası, səhhəti ilə məşğul olmaq funksiyaları var. Bəzən onlar vəzifələrindən sui-istifadə edərək uşaqları döyür, təhqir edir, müxtəlif cəza növü tətbiq edir. Bəzən də özlərini haqq qazandıraraq uşağın gələcək tərbiyəsi üçün bu vacibdir, yoxsa böyüyəndə yolunu azar deyərək bu əməllərindən əl çəkmirlər. Uşaqlar da onlara qarşı olan zorakılığa etiraz etməyə və haradasa danışmağa qorxurlar. Zorakılıq uşaqlara qorxu gətirir. Onlara şəxsi təşəbbüslərindən istifadə etmək, səbirli və ədalətli olmaq kimi dəyərləri aşılamır. Bu da uşaqlıqdan onlarda qəddarlıq hissinin yaranmasına səbəb olur. Uşaqların cinsi toxunulmazlığına qəsd edilməsi, mənəvi inkişafına ziyan törədən üsulların tətbiqi, ləyaqətinin alçaldılması onlara qarşı törədilmiş cinayətin ən dəhşətlisidir. Cəmiyyətə dağıtıcı təsir göstərir. Dünyanın acı gerçəklərindən biri budur ki, uşaqlara qarşı cinsi zorakılıq artıq gəlir növü kimi formalaşır. Uşaqların normal inkişafının təmini və cəmiyyətə yararlı vətəndaş böyütmək üçün ailələrdən daha çox şey asılıdır. Unutmamalıyıq ki, ailə bağlarının möhkəm olduğu evlərdə, ocaqlarda nə bilə cinayətkarlar yetişir, nə də bilə qurbanlar olur. Xoşbəxtlik satın alınmaz. O ancaq doğula bilər. Uşaqlar saf və müqəddəsdir. Onlara əhvalınızın oyuncağı edə bilməzsiniz. Əgər gələcəyimizi bugünün uşaqlarına əmanət ediriksə, onların düzgün tərbiyə olunması, hansı ideyalara qulluq etməsi hər birimizi ciddi düşündürməlidir.